Zəngəzur rayonunun Nirkinand hissəsində bütün birinci müdafiə xətti Azərbaycanın nəzarətinə keçib. Konkret AS xəbər verir ki, bunu oktyabrın 25-də müzakirələr zamanı Ermənistan partiyasından olan deputat Anna Qriqoryan deyib. O bildirib ki, Zəngəzurun Nirkinand hissəsində bütün birinci müdafiə xətti Azərbaycanın nəzarətinə keçib. 2020-ci il noyabrın 9-undan etibarən Azərbaycan qoşunları Sünik rayonunun Nirkinand kəndindən 10 kilometrlərlə aralıda idi. İndi isə onlar Ermənistan sərhədlərinə yaxınlaşıb. O, orduda heç bir islahatların aparılmadığını, sadəcə boş bəyanatların verildiyini bildirib. Və biz sentyabrda Azərbaycanın növbəti təcavüzünün nələrə səbəb olduğunu gördük. Biz hələ də vətənləri uğrunda canlarından keçmiş erməni hərbiçilərinin meyitlərini Ermənistan ərazisindən çıxara bilmirik. Ermənistan hakimiyyəti hətta bunu edə bilmir deyə Qriqoryan fikrini yekunlaşdırıb.